Covid'dən sonra da indi cəmiyyətdə başlayıb artıq çox pis depressiyalar. Sinir sisteminə, özdə axırıncı bu omikron iştamı düzdür, yüngül keçirdi. Ham onu yüngül keçirdi, amma fəsadları çox oldu. Bax, indi də sinir sisteminə görə. Mən yığımlar düzəltmişəm, damcılar düzəltmişəm, poliartrit, sümük ağrıları. Bax, o omikronun verdiyi fəsadlar. Həm sinir sistemi, mədə bağırsaq və başlayıb düzdür, havada biraz təsir göstərdi. İndi kim gəlir, hamısı müraciət edir. Qolum, qıçım, oynaqlarım ağrıyır. Pis gündəyəm. Onlara da bitki verirəm. Yəni, o qədər dərman qəbul ediblər ki, artıq onlara dərman verməkdənsə bitki yığımları veririk, qəşətlə kömək edir, sürtmələr veririk, bitkilərdən düzəlmiş yağlar var, həmin o oynaqlara sürtməyə, dəriyə sürtməyə yaxşı da kömək edir. Yəni, fəsadları daha yaxşı olar ki, bitki ilə götürəsən.